Salam dəyərli müştərilərimiz, dəyərli Bestom kanal izləyiciləri. Sibrizdə mənzil sahibi olmaq istəyənlər videoya tam sonuna qədər baxsın, ətraflı məlumat veriləcək. Polo Residence-də 5 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 85 kvadrat olan təmirsiz mənzili sizlərə təqdim edirəm. Gördüyünüz kimi vitraj pəncərələrdə 2 eyvandır. Hər otaqdan ayrıca çıxışı var. 3 otağa peredelka eləmək olar. 2 eyvandır. Dənizə mənzərəsi var. Mənzil təmirsiz mənzildir. Ümumi sahəsi 85 kvadrat metrdir. Gördüyünüz kimi bu da layihəsi. Kompleksdə təmirli və təmirsiz mənzillərimiz var. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün telefon nömrəmizdən əlaqə saxlamağınız xahiş olunur. Təşəkkürlər.